Təbii ki. Adil Qeybullah həkimlə telefon bağlantımız olacaq. Son vaxtlar həkim səhvi üzündən tibb bilimləri doktoru professor Adil Qeybullah bizi birbaşa bağlantıda gözləyir. Adil bəy, sabahınız xeyir olsun. Necəsiz? Sağ olun. Biraz ucadan səsinizi eşitmək istəyirik Adil bəy. Eşidirəm. Bəli, çox gözəl. Adil bəy, son günlər həkim səhvi üzündən həyatını və ya sağlamlığını itirənlər barədə xəbərlər çoxalıb sanki. Bilmirəm, sizin də qabağınıza çıxırmı? Sizcə səbəb nədir? Qeyri-peşəkar həkimlər mi çoxalıb, yoxsa pasiyentlərdən mi məsuliyyət daşıyır bu məsələdə? Nə düşünürsünüz? Təbii ki, həkim səhvlərinin olması mümkündür. Amma bunları sübut eləmək üçün hər bir ağırlaşmanın və yaxud ölüm halının səbəbi dəyişməlidir. Çox təəssüflər olsun ki, bəzən həkim səhvindən və yaxud da digər səhvdən və yaxud da təbii yolla, ümumiyyətlə, ölüm halının nədən baş verdiyi aydınlaşmır. İnsanlar meyidin təşrih olunmasına imkan vermirlər. Bu, ən böyük problemlərdən biri budur. Ondan sonra isə başlayıb hay-haray salınır ki, bəs bu belə oldu və s. Yəni, əslində, tibbi ekspertizada ölümün birbaşa səbəbi müəyyən edilmədən heç kim bu məsələni iddia eləyə bilməz və yaxud bu məhkəmə predmeti ola bilməz. Çünki konkret olaraq bu əsas alibi bu sayılır ki, burada ölüm nədən baş vermişdi. Ondan sonra müəyyən edilmək mümkün ki, həkim səhvi doğrudan da var. Həkim səhvi dedikdə burada peşəkar səhv, səhlənkarlıq, bu məsələ daha çox rol oynayır. Bəs ümumiyyətlə, xüsusilə özəl klinikalarda həkim kimi çalışan və estetik cərrah, kosmetoloqların peşəkarlığı məsələsi, burada vəziyyət necədir? Nəzarət varmı? Onların əksəriyyətini deyirlər, hansısa həkimin yanında bir müddət qalıb, əldən baxıb öyrənib, sonra ardansa bir sertifikat alıb, sonra da başlayıb həkim kimi fəaliyyətə. Necə nəzarət olunur buna? Təəssüflər olsun ki, özəl klinikalar bugün nəzarətdən kənardadır. Bu, ayrı-ayrı sahibkarların bəzən demək olar ki, öz istək və maraqları və dünya görüşləri çərçivəsində fəaliyyət göstərir. Və özəl klinikalarda bu cür faktlar var, bunu istina etmək olmaz. Bəzən qeyri-peşəkarların, ixtisas üzrə olmayan adamların orada çalışma salları var və bunlar çox ciddi şəkildə təftiş edilməlidir. Ona görə də özəl klinikalarda bir-bir orada fəaliyyət göstərən şəxslərin lisensiyası olmalı. Çox təəssüflər olsun ki, hələlik bu məsələ başlı-başına buraxılıb. Və özəl klinikalar vergi verdiyinə görə bundan su istifadə edirlər. Amma mən düşünürəm ki, bunun da vaxtı artıq yetişib və bu məsələlər çox ciddi şəkildə təftiş edilməlidir və qaydaya qoyulmalıdır. Adil bəy, bayaq qeyd elədiniz ki, bu həkim səhvi məsələsi ümumiyyətlə bu əvvəlcə sübuta yetirilməlidir. Bunun qanuni yolla sübuta yetirmək mümkünsüz kimi görünür. Adətən də tibbi ekspertiza həkimin əleyhinə rəy vermir çox vaxt. Bəs bundan çıxış yolu nədir ümumiyyətlə? Yox, mən demərəm ki, tibbi ekspertiza rəy vermir. Sadəcə olaraq, tibbi ekspertiza çox vaxt, çox təəssüflər olsun ki, o vaxt ortaya çıxır ki, artıq məsələn, əgər ölübsə xəstəni aparıb dəfn edirlər, ondan sonra başlayıb məsələ qaldırırlar. Amma istənilən halda tibbi ekspertiza, istər ağırlaşma baş veribsə, istər ölüm halı baş verirsə, həm təşrih, həm də ki, ümumiyyətlə, xəstəlik tarixinin araşdırılması, həqiqi səhvlərin müəyyən edilməsi və bu prosesin nədən baş verməsini aydınlaşdırıb ortaya çıxarmalıdır. Ondan sonra məhkəmə araşdırılması bunun üstünə gedir və bu məsələni tamamilə dəqiqləşdirir. Çox təəssüflər olsun ki, bu məsələdə boşluqlar var və bu boşluqlardan da su istifadə edilir. Bir sualım da olacaq. Xüsusilə bir məsələni bilmək istəyirəm. Məsələn, mən bir pasiyent olaraq xəstəxanaya gedirəm. Məndən şifahi olaraq soruşurlar ki, məsələn, sənin nəyəsə allergiyan var, ya o var, bu var, ya da uşağımla əlaqəli. Bunu bilmirəm də mən onun əvvəlində hansı prosedurlardan keçməlidir. Sizcə burada həkimlər pasiyentə izah etməli deyillərmi ki, hansı analizləri verməlidir, ya da özləri hansısa bir formada bunu dəqiqləşdirməli deyillər. Sonra sağ adam gedir, dünyasını dəyişmiş şəkildə xəstəxananı tərk eləyir. Burada necə olmalıdır, necə tənzimlənməlidir bu məsələ? Ona görə ki, biz nə qədər ki, dünyada tətbiq olunan klinik protokollarla işləmirik, bu belə də davam edəcək. Bütün dünyada bu məsələlər bu cürdür.
klinik protokollar var. Xəstənin şikayətindən asılı olaraq müayinələr toplusu müəyyən edilir. Yəni check-up-lar, ondan başqa ayrı-ayrı mühüm müayinələr və xəstənin izinə düşmək üçün. Həkimin də əsas peşəkarlığından ibarət ki, xəstənin ilkin şikayətlərindən tutaraq, ondan istifadə edərək klinik protokolların əsasında beynəlxalq qaydalarla bu müayinələri müəyyən etsin. Xəstə öz başına heç bir analiz verməyi və yaxud da ki, öz xəstənin özü müəyyən etməyə borçlu deyil. Bu həkimin peşəsidir. Və ona görə də, bəli, bizdə klinik protokollara əhəmiyyət verilmədiyinə görə və bayaq sizin qaldırdığınız məsələlər və qeyri-peşəkarlıq məsələləri öndə olduğuna görə və bu cür proseslər və səhvlər davam edir. Onda bu həkim səhvi kimi qəbul edilir bəs? İstənilən halda, əgər diaqnoz düz qoyulmayıbsə və bu diaqnozun düz qoyulmamasından xəstə sağlamlığını bu və ya digər dərəcədə itiribsə və ya dünyasını dəyişsə, əlbəttə. Təşəkkür edirik, minnətdarıq. Həqiqətən çox önəmli məsələdir. Məsələn, o az əvvəl sünnət məsələsindən bir qədər sonra sujet də təqdim edir. Uşağı aparmışam sünnət elətdirməyə, onu yoxlamamış aparıb sünnət elətdirməyə. Bəlkə onun ürəyində nəsə bir qüsuru var. Həkim də sujetdə qeyd edir ki, biz əslində yoxlayırıq. O həkimlər deyir ki, yəni adətən peşəkar həkim yoxlayır, toplayır bütün check-up müayinələrini yoxlayırıq. Anadan gəlmiş uşağın qüsuru ola bilər, hansısa problemi ola bilər. Yəni ola bilər ki, hansısa həkim yoxlamır bunu. Amma normalda yoxlanılmalıdır.